Azərbaycan-Ermənistan sərhəddində baş verənlərin Dağlıq Qarabağa heç bir aidiyyəti yoxdur. Kanal 13 APA-ya istinadan xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Primakov qirayətləri forumunda çıxışı zamanı bildirib. Müharibəni kim aparıb, kim döyüşüb məsələsi bizim üçün və bütün sağlam düşüncəli insanlar üçün bağlıdır. Qan tökülməsi dayandırılıb. Müharibə tez bitə, sülhə tez nail oluna bilərdi. Biz vasitəçi olmuşuq. Biz tərəfləri məcbur edə bilməzdik. Biz əmin edirdik ki, bundan sonra qan tökülməsi mənasızdır və olduqca təhlükəlidir. İndi bizim sülh məramlılar öz mandatını icra edirlər. Hansısa böyük insidentlər ümumiyyətlə yoxdur. Bunu Bakıda və İrəvanda da etiraf edirlər. Baş verən kiçik maneələr olduqca tez aradan qaldırılır. Bəli, Azərbaycan-Ermənistan sərhəddinin ayrı məntəqələrində gərginlik var. Bunun Dağlıq Qarabağa aidiyyəti yoxdur deyə Sergey Lavrov qeyd edib.